Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda məktəb direktoru vəfat edib, axşam az xəbər verir ki, Bakının Xəzər rayonu 185 nömrəli tam orta məktəbin direktoru Esmira Rzaquliyeva dünyasını dəyişib. Qeyd edək ki, Esmira Rzaquliyeva 1966-cı ildə anadan olub. O, 2004-cü ildə məktəbə rəhbərlik edirdi. Allah rəhmət eləsin. Amin.